Bəs niyədir o vaxtları Cəlil Məmmədquluzadə, Sabir, Üzeyir Hacıbəyov, Məmməd Əmin Rəsulzadə, Əhməd Qayağayev, başqaları, Ərbəy Hüseynzadə niyə bir durub demədilər ki, necə Rusya tatarısı? Şkola. Niyə durub bunu bir etiraz eləmədilər? Hamı da bunu qəbul elədi, Rusya tatarısı şkola. İndi mən deyə bilmənəm niyə belə olur. Mən heç bunu təhlil etmək istəmirəm. Amma mən bununla sadəcə demək istəyirəm ki, bizim indi aqibətimiz belə olubdur. Bizim taleyimiz belə olubdur. Rusiyada bizə tatar deyiblər. Rusiyanın burada qubernatorları bizə tatar deyiblər. Yazılarda bizə tatar deyiblər. Ondan sonra 18-ci ildən gəlib Türk deyiblər. Allah şükürlər olsun. 18-ci ildən 36-cı ilə qədər 18 il müddətində Türk dili Türkiyədir. 36-cı ildən indiyə qədər 60 ildir biz Azərbaycan dili Azərbaycanlı deyirik. İndi bəs nəyə deyək? Bax, bunlara bir cavab var yoxsa yox. Ağa bunlara cavab olmasa biz qərar qəbul edə bilməliyik. Mən bir məsələyə işləyirəm münasibatını bildirəm. Məsələ hamıya məlumdur ki, ərəblər, belə, Misirdə ərəbdir, İraqda ərəbdir, Əlcəzairdə ərəbdir, bəyrək. Amma hamısı biləkdir burada. Amma dillərin müəyyən ləhcə fərqləri var. Amma demirlər Misirdir. Axı, yerlə adlandırmaq Azərbaycanlı sözü yeri bildirir. Mən Bakılıyam, Gəncəliyəm, Qubalıyam, niyə şəkirti milləti bildirmirəm? Ərəb, hamısı ərəbdir. Amma demirlər ki, Əzizayr ərəbdir. Demirlər ki, məsələ, İraq. İraq dedi, ya Əzizayr dedi, ya Misir dedi. Hamısı ərəbdir dedi. Evet. Ben ki, deyilərəm. Baxlar, müəllim, bu sualacı ilə cavab vereceğim. Slavan milletleri var, Slavan dilleri var. Birbirine de çok yakın, elə bizim için de çok farkan yakın. Rusya, Belarusya, Ukrayna. Bunların dili eynidir. Sözcüm Belarusya ile Rusya'nın dili eynidir. Rusya'nın dili eynidir. Ona der Rus dili, o bir sonra der Belarus dili. Bəs niye değil? Ben sizin sadece o Arap sözüne cevap vermek istedim. Yani böyle şeyler var ya tarihte. Biz burada istisna değiliz. Onu götürsen ona da cevap takı ola. Onu götürsen buna da cevap takı ola. Her bir şey o yerde esaslandırmaya olur. Bu yerde esaslandırmaya olur. Onun yaptığı esasların hiçbirisinin demek olmaz ki bu esaslanma onların üstünde, bu esaslanma bunların üstünde. Ama bizim tarihi akıbetimiz böyledir. Şimdi biz tarihi bir merhalayız. Biz yine öyle bir karar kabul ediyoruz ki bu hem bugünümüzü hem geçmişimizi etsetsin hem de geleceğimiz için ve bugün devletçiliğimiz için bir yararlı olsun. Bak mesele aslında. Benim bir son sözüm de var. Evet, hürmetli prezident. Evvela siz bizim bu alimlere, buradaki ziyanlara bu kadar serbestlik verdiğinize göre, yani hamara çıkışında serbestçiye hiç kesen çekinmeden değil. Buna göre ben size çok minnettarım. Meyle gelir ki, bak burada yaşayan bütün ziyanlar da size öz minnettarlarını bildirir. O hamı öz serbestçiliğini desin. Ben ama bana ne gelir ki bunu bir başmak lazım değil, bunu kurtarmak lazım. Sağ olun. Bunu ortaya...